Vəzifəli şəxslər Sanmıq rayonunda baş alıb gediyinci budur. Belə evladın pulunu yemək olarmı? Ay cənab prezident. Kanalımıza Samux rayon sakini Muqbil babaya müraciət edərək bildirir ki, onun oğlu Murad Qasımov 1-ci qrup əlildir. Şikayətçi deyir ki, 3 dekabr əlillər günü münasibəti ilə ayrılmış olan 30 manat pul Samux rayon icra nümayəndəliyi tərəfindən mənimsənildiyini deyir. Vətəndaş Samux rayonunda onların müraciətlərinə baxanın olmadığını bildirir və ölkə rəhbərliyinə müraciət edərək kömək istəyir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən babaya Muqbil Salih olur. 1963-cü ildə Samux rayonunun vətəndaşıyam, sakiniyam, burada yaşayıram. Mənim 1-ci qrup əli evladım var. Qasımov Murad Muqbil oğlu. Hörmətli cənab prezidentimizin ayırdığı 2 dekabr əlillər gününə ayırdığı 30 manat pulu vəsaiti Samux rayonunun sovetində yiyirlər. Ayrılan hər bir təqaüdü bunlar yiyirlər. Hörmətli cənab prezident. Hörmətli xanım. Siz bu işə bir qol qoyun, bir müraciət edin ki, sizin inandığınız adamlar, sizin qoyduğunuz vətəndaşlar, vəzifəli şəxslər Samux rayonunda baş alıb gedir. Yiyinti budur. Niyə yiyinlər? Bax, belə evladın pulunu yemək olarmı? Ay cənab prezident, ay hörmətli Ali Başkomandan. Baxın, bizim Samux rayonunun icra başçısı Ali Qocayev cənabları, müavini Tahir müəllim, Kemalə xanımın müavini Mehman müəllim neçə dəfələrlə müraciət etmişik, bizim müraciətimizə baxan yoxdur, heç kim bizə vəsait və ayırmaqda köməkliyə eləmir, bizə göndərdiyiniz vəsaitlərin hamısını yiyinlər. Xahiş edirəm sizdən, hörmətli xanım, bizə bir əncam qırın, bizə bir köməkli göstərin. Belə evladın pulu yiyən yemək olarmı? Onların balaları mənim balam kimi olsun, mənim balam yerisin, onların balaları qoy belə qalsın. Mənim evladım yerisəydi Qarabağda vuruşardı. Torpaqlarımız uğrunda canını qoyardı. Onların balaları Amerikada, Germaniyada, Avstraliyada, indi Şuşada hamısı villa tikirlər. Hörmətli cənab prezident, baxın, görün, varlıların balaları villa tikir. Kasımın balaları gedib Qarabağda qırılıb şəhid olub gəlir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Sizdən bir dəfə xahiş edirəm ki, bu işə bir ənzam qırasın. Bu sabizin müdürü, buna bir imkan qırın, bu kimdir ki, deyir, gedin kime deyirsiniz, deyir. Zeynəb xanım var onun mavini, gedirsən yüzünə yapışır, get kimə deyirsən, deyir. Deyilə şey olar mı, hörməsiz cənab prezident. Və bizim Samux rayon icra başçısı hara baxır, nə işlə məşğuldular bunlar? Nə istəyir bu kasıb çıxdan? Mənim kasıb ailəm var. Öz kimin üstündə dolanan bir insanam. Cəsur müəllim var idi orada işləyən. O çıxan bir gündən mənim uşağımın həm yardımı kəsilir, həm də hökumət prezident ayırdığı 30 manat pul kəsilir. Cəsur kimi, müəllim kimi yaxşı adamları işləməyə qoymurlar. Çünki o yiyə bilmirdi bir uşaqların pulunu. Birinci qruplar üçün dekabr ayının 3-cü günü 50-lər günüdür. Mən hər 50-lər günü beləcə əziyyət çəkirəm. Gedirəm Samux rayonunun pensiya fonduna. Orada hərəsi düşsündür. Gət telefonu götürən olmur, kimə müraciət edəm, işimə baxan olmur. Deyir, siz gərək ərizə veririniz. Mən edirəm, mən sizə nəyə görə ərizə verməliyəm? Mənim arxivim sizin yanınızdadır. Və bugün icra hakimiyyətində olmuşam Samux rayonunda. Burada içilərdən hamısını aldım, bir-bir deyirəm, soruşuram ki, onları dan birinə çağırdım, dərdimi, sözümü deyim. Orada maddələr ki, hamısı obskudadır, hamısı obskudadır. İdarə, icra hakimiyyətini idarə edən adam yoxdur mu? Məsələ ilə bağlı Samux rayon icra hakimiyyəti ilə əlaqə saxlayıb mövqeyini öyrənmək istəsək də, zənglərimiz cavabsız qaldı.